Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. 2020-ci ilin dekabrında ermeni girovluğundan azad edilen Şahbaz Quliyevin ikinci dəfə ailə qurması ilə bağlı xəbərlər yayılıb. Onun şad günündən fotolar sosial şəbəkələrdə paylaşılıb. Şahbaz Quliyevin özü Seyrik Azər Hələtoy Məclisi təşkil etmədiyini, bunun üçün anasının ilinin çıxmasını gözlədiyini söylüyüb. Birinci xanımın mən əsirlikdən qayıtdıqdan sonra getdi. O sağ qayıdacağıma inanmırdı. Burada ona yaxşı hürmət etdilər. Lakin mənim xəstəliklərimə çətinlikləri dözmədi. Ərizə yazdı, boşandı. Qızım yanımdadır, burada oxuyacaq. Səhhətimlə bağlı problemlərim var, yardımcı olmağa bir insan lazımdır. Şahbaz Quliyev kefindən yox, zülmündən evlənir. İndi nişanlanmışıq, anamın ili çıxandan sonra toy edəcəm. Bu informasiyanın yayılmasını istəməzdim, çünki ailəmi tənqid edirlər.